Azerbaycan benim yüreğimdir. Azerbaycan benim nefesimdir. Azerbaycan benim hayatımdır. El bilir ki sen benimsen. Yurdum, yuvam, meskenimsen. Anam, doğma vatanımsen. Ayrılar mı gönül candan Azerbaycan? Azerbaycan. Azerbaycan adını neten torpak andını ucana. Birleştik yürümek olduk. 31 dekabr bugün Azerbaycan halkının tarihinde en yadda kalan en şerefli günlerden biri. Dünya Azerbaycanlıların hemrəyi günü. Dünya Azerbaycanlıların hemrəyi günü Azerbaycan milletinin birlik şuarının simbolik günüdür. Bu bayram dünyanın 70'den çok ölçüsünde yaşayan 50 milyondan artık Azerbaycanlılarla alakalar kurmak, onlar arasında birlik ve hemrəylik yaratmak, hak işinde mühim rol oynayır. O dilekli, o nefesli diyarımsa, ocağına canım kurban Azerbaycan. Əzilsən də əyilməyən vüqarımsan, bucağına canım qurban Azərbaycan. Savaşlarda alnı açıq çıxan zaman, torpaqlara bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan torpağına canım qurban Azərbaycan. Azadlığın al rəngi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Başım üstə məğrul məğrul dalgalanan bayrağına canım qurban Azərbaycan. Torpağına canım qurban Azərbaycan. Sabahçı toy günüm, hakkım var ki öyünüm. Azerbaycan diyende, yüreklerde döyünüm. Azerbaycan diyende, her ölçeye, her ele olsun hürmet dilim. Mən vətənə füzuli, Abbas səhət deyirəm. Mən vətənə sabiri, doğan qeyrət deyirəm. Mən vətənə üzeyir, müşfiq səmət deyirəm. Günəş kimi müqəddəs bir həqiqət deyirəm. Azərbaycan deyəndə, dünya məni dinləsin, diqqət, diqqət deyirəm. Azərbaycan deyəndə. Azərbaycan deyəndə, yəpələr şairləsin. Anaların bətnindən qara gözlü körpələr pələngləşir, şirləşir. Azərbaycan deyəndə, haralısan sualı verənlərə ar olur. Qeyrətlilər birləşir, qeyrətsizdə xar olur. Azərbaycan deyəndə. Dostdan sovqat muşdulu. Düşməndən bat alaram Azərbaycan deyəndə işıq sütunu kimi sabaha ucalaram Azərbaycan deyəndə körpüləri sədləri sinəmlə parçalaram səhrət məftəllərində bu çobud əllərimlə bir muğamat çalaram Azərbaycan deyəndə. Azərbaycan deyəndə təbib qoşa sel gələr. Samma şöhrət pərdəsi ürəyimin çölgələr. Azərbaycan deyəndə gözümdə doğmalaşar bütün xalq ölkələr. Azərbaycan deyəndə. Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan mayasını, qayasını uçur. Her daşında alov dilli ox ola bilər. Azərbaycan dedi çıdayağı, qalq.
Füzuli'nin ürəyinə topuna bilər. Oğulları kür gəzdirər biləklərindən. Oğulların gözə keşi, gözə ərikir. Azərbaycan səhərinin bəbəklərində. Yüd buğduzu, dan ulduzu gözəlləridir. İllərlə düyməzlərə qollar atıbdır. Dalğalanın talimlərin qon dünyasıdır. Azərbaycan qatara da yolları çıxdı. Dalğalanda qoda şərqin qon dünyası. Azərbaycan mayası nur, qayası nur ki, hər qaşından alovu dinli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Qanımdır, canımdır Azərbaycanı, adımdır, sanımdır Azərbaycanı. Uğrundan, canından keçənlər olub, əzəl şərbətini içənlər olub. Gözəl dünyamızdan köçənlər olub. Oğullar edirib Azərbaycanı, ikizlər getirib Azərbaycan. Sonsuz məhəbbəti ürəyimizdədir, qüvvətin bizimdə biləyimdədir, gördüğün əsri çürəyimdədir. Belə bir dünyadır Azərbaycanım, həməşə bahardır Azərbaycanım. Vicdanı bir ləçə götürməz, onun bağçasında bir qanqal bitməz. Onun övladı dostluğu itirməz, onun həyatdır, nəfəsdir Azərbaycan. İçim qoruyan gözüm var mənim, dağımda, daşında izim var mənim. Zəfər kitabında sözüm var mənim, bütün varlığımdır Azərbaycanım, bəxtiyarlığımdır Azərbaycanım.